17 xəbərlərini təqdim etmək üçün studiyadayıq, odur ki, hər vaxtınız xeyir olsun. Çayı konfetsiz içməyənlərə xəbərdarlıq gəlir. Belə ki, bəzi növ konfetləri yemək bioloji qocalma proseslərini sürətləndirir. Dietoloq Mikhail Ginzburg hər dəfə konfetlə çay içməyə potensial zərərlərlə bağlı məlumat verib. Bu qənnədi məmulatlarında arzu olunmaz maddələr var. Məsələn, palma yağı, ucuz süni kakao yağı, trans yağ, süni rəng və s. Eləcə də konfetlərdə normadan artıq şəkər var. Həzm orqanları və qaraciyər üçün belə tərkibi həll edib mənimsəmək çox çətindir. Əlavə olaraq, zərərli maddələrdə yüksəkdir. Konfetlərin bir zərəri qanda xolesterini artırıb damarların tıxanmasına səbəb olmasıdır. Kakao yağını əvəzləyici tərkiblə hazırlanan şokolad və konfetləri çox yiyənlərdə yaşlılara mənsub xəstəliklər erkən başlayır. Onlar zahirən də tez qocalırlar. Ona görə də marketlərdə satılan konfetlərdən həftədə 1-2 dəfədən artıq yemək, hər dəfə çayı konfetlə içmək zərərlidir. Sovet dönəminin şokolad və konfetlərini görürdük. Və zəncəfildən danışacağıq. Rütubətli tropik meşələrdə bitən zəncəfil Hind və Asiya mətbəxlərində də ən populyar ingredientlərdəndir. Şəfalı xəstələrə malik olan bu bitki uzun əsrlərdir ki, müalicəvi məqsədlərlə də istifadə edilir. Zəncəfilin tərkibində sağlamlıq üçün faydalı olan çoxsaylı maddələr var. Onlar ağrını yüngülləşdirir, həzm sisteminin işini yaxşılaşdırır, ürək bulanmanı aradan qaldırır və yaddaşı gücləndirir. Hətta deyim ki, soyuq dəymədə də çox istifadə edirik. Zəncəfilin ən çox istifadə olunan hissəsi hansıdır? Təbii ki, köküdür. Çünki zəncəfilin bütün faydaları məhz onun kökündə toplanıb. Onu təzə üyüdülmüş, qurudulmuş ədviyyat və ya yağ kimi də istifadə etmək olar. Zəncəfilin başqa hansı faydaları var? Bax, bu barədə süjetdən bilək. Zəncəfil faydalarını saymaqla bitməz faydalara malik bir bitkidir. İnsan bədənində bütün toxumaları qan qidalandırırsa, zəncəfil də qanı qidalandırır desək yanılmarıq. Çünki zəncəfil qanı daha rahat çalışdırır. Zəncəfil içdikdən sonra qan toxumalarının bütün hissələrinə çatıb onu tam qidalandıra bilir. Qan dövranındakı pozğunluğu aradan qaldırır. Adicə kiçik bir misal çəkim. Əlləri, ayaqları daim soyuq olan insanlar gündə 3 dəfə bal ilə şirinləşdirilmiş zəncəfil çayı için nəticə mükəmməldir. Bunu özünüz görüb zəncəfilə qiymət verəcəksiniz. Bütün növ ürək bulanmalarında, istər hamiləlik, istər kimyavi terapiyada sonra, istər beyni mənşəli ürək bulanmalarda, istər mədə bağırsaq mənşəli ürək bulanmalarda əvəzsiz bir nemətdir zəncəfil. Ürək bulanmalar zamanı təzə zəncəfil quru zəncəfirdən daha faydalıdır. Bağırsaq spazmlarında yemək yedikdə yeməyin mədəyə yığılıb qalması, bağırsaqlarda köp olması hallarında zəncəfil çayının içilməsi bağırsaqların hərəki funksiyasını artırır. Zəncəfil mədə bağırsaq divarının keyfiyyətini artırır. Uzun müddət illərdən bəri xalqımız zəncəfil qarışdırılmış balı bədən zəifliyində, immunitet zəifliyində, halsızlıqlarda, baş gicəllənmələrində istifadə etmişlər. Adət hallarının pozulması zamanı daha çox adət hallarının gecikməsi zamanı zəncəfil çayının içilməsi faydalıdır. Zəncəfil çayından mütəmadi istifadə edən xanımlarda klimaks daha gec baş verir. Adət halında yubanmalar və tez qurtarması kimi pozunluqlar olmur. Zəncəfil tozunun bal ilə qarışımı xroniki öskürəkdə çox faydalıdır. Zəncəfil tozu qarışımlı bal immun sistemini gücləndirməklə yanaşı allergik bronxit mənşəli öskürəklərin müalicəsində çox faydalıdır. Zəncəfirdən arıqlamaq məqsədi ilə istifadə edə bilərsiniz. Zəncəfil çayı oksidləşmə reduksiya proseslərini artırır, yəni piylərin əridilməsini sürətləndirir. Maraqlıdır ki, zəncəfil çayı həm də iştah açır, ona görə də arıqlamaq məqsədi ilə çayı yaxşı olar yeməkdən 1 saat sonra içərsiniz. Oynaq ağrılarından, əzələ ağrılarından, baş ağrılarından zəncəfil çayı əvəz olunmazdır. Revmatizmlərin bütün növlərində zəncəfil həm müalicəvidir, həm də ağrı kəsici. Zəncəfil qarışdırılmış bal məzunu cinsi istəyi artırır, spermlərin kəmiyyətini və keyfiyyətini artırır. Zəncəfil çayı soyuq dəymədə qripdə temperaturun yüksəlməsində çox faydalıdır. Belə hallar olan zaman bəzən xəstələrin gün ərzində 8-10 banka zəncəfil çayını zoğal mürəbbəsi ilə içməsini məsləhət görürəm. Bəzən bu çayı tərləyənə qədər içməyə məsləhət görülür. Zəncəfir əla bir tərlədicidir. Təzə zəncəfiri ət maşınından keçirib, bərabər miqdarda kartof əzməsi ilə qarışdırıb onun onurğa üstündəki ağrılarda, diz artrozunda, ümumiyyətlə bütün onurğa ağrılarında parçaya yığıb təpitmək edib bağlayın. Bunu bacardığınız qədər çox saxlayın. Belə hallarda mükəmməl bir ağrı kesici rolunu oynayacaqdır.
Zəncəfir dəmləməsi həm də qanda prostaglandirin kimi təsir göstərmişdir. Deməli, zəncəfir kapilyar qan keçiciliyini artırmaqla qan dövranının pozğunluğunda Raynaud sindromu xəstələrdə müxtəlif mənşəli iltihabi xəstəliklərdən sonra qanda yüksəlmiş olan prostaglandinlərin miqdarını azaltmaqda müalicəvi təsir göstərir. Ərəb xalqları demək olar ki, hər gün zəncəfirdən istifadə edirlər. Onların hər gün zəncəfirdən bəlli bir miqdarda istifadə edilməsinə nəzarət edilmiş. 3 ay nəzarətdən sonra insan bədənində morfoloji dəyişikliklər baş vermiş. Daxili orqanlarda heç bir toksiklik müşahidə olunmamış. Spermanın kəmiyyət və keyfiyyətindən zəifləmə müşahidə olunmamışdır. Bu o deməkdir ki, zəncəfirdən daim istifadə etməklə onun yalnız faydalı xüsusiyyətlərindən yararlanmaq olar. Uzun müddətli istifadənin bədən üçün heç bir ziyanı yoxdur. Zəncəfirin təsiri iltihabi xəstəlik olan reumatizmalı xəstəliklər üzərində aparılmışdır. Oynaqlarda şikinlik və ağrılar olan xəstələrə zəncəfil ekstraktının fizioterapiya aparatları ilə sorulmasının sürətləndirilmiş, sonda ağrılarda və iltihabi şikinliklərdə azalmalar olmuşdur. 30 xəstə üzərində aparılmış sınaqlar isə belə olmuşdur. Deməli, xəstələr iki qrupa bölünmüş, bir qrupuna, yəni içində təsirsiz maddə olan kapsullar, digərinə isə zəncəfil ekstralı kapsullar vermişdir. Nəticədə yenə də zəncəfil qəbul edən xəstələrdə müsbət dinamika qeydə alınmışdır. Fərid Yusif, STV Xəbər. Buxar duşlarına üstünlük verirsinizsə, bu ümumi sağlamlığınız üçün yaxşı təsir etməyə bilər. Belə ki, yüksək temperatura məruz qalma təkcə dərinizdə deyil, saçlarınıza və immunitet sisteminizə də mənfi təsir edir. Payız və qış aylarında isti duş qızınmaq üçün əla bir vasitə kimi görünsə də, amma bu sağlamlığınız üçün təhlükə mənbəyidir. Bu barədə doktor Mahyar Amadahahi xəbərdarlıq eləyib. Həddindən artıq isti su dərinin qurumasına səbəb olur. Dəridə onu nəmləndirən müəyyən miqdarda təbii yağlar var və isti su bu faydalı yağların çoxunu məhv edir. Bundan əlavə yüksək temperatur dərinin altındakı qan damarlarının genişlənməsi nəticəsində dərinin qıcıqlanmasına və qızarmasına gətirib çıxarır. Yüksək su temperaturunun saçınıza zərər verə biləcəyini də xatırlatmağa dəyər. Yəqin ki, bəzi insanlar üçün uzun müddət isti suya məruz qalmaq qan təzyiqinin aşağı düşməsinə və hətta nəticədə huşunu itirməsinə nəticələnə bilər. Nəhayət, qəribə görünsə də isti duşlar immun sisteminizə də mənfi təsir göstərir. Odur ki, payız soyuğundan qaçmağa çalışırsınızsa, suyun temperaturunu 36-40 dərəcə Selsidən çox olmamasına diqqət yetirin. Və ayaqlardakı şişkinlikdən danışacağıq. Adətən belə görmüşdük ki, ayaqlarda şiş olanda, yorğun olanda ilıq suda qoyurdular əvvəllər atalarımız, babalarımız daha doğrusu. Amma indi ayaq şiş olanda, yəni şişmiş ayaqlara heç nə isti su, nə soyuq su təsir eləmir. Çoxumuz deyirik ki, bu ayaq üstə qalmaqdandır və yaxud da narahat ayaqqabılardan, bəzən isə uzun müddət oturmaqla bağlayırıq. Amma əslində isə bu bir xəstəliyin də simptomu ola bilər. Ayaqlardakı şişkinlik bir sıra insanların həyat keyfiyyətini aşağı salan, evdə qalmağa məcbur edən, psixoloji olaraq da təsir edən xəstəliklərdən biridir. İnvaziv kardiolog Ürfan Cəfərov STV Xəbərə açıqlamasında bildirdi ki, ayaqlardakı şişkinlik ciddi bir problemdir və bir çox xəstəliklərin əlaməti ola bilər. Ayaqları şişən insanlar ilk əvvəl zədə alıb almadıqlarına diqqət yetirməlidirlər. Həkimin sözlərinə görə, zədə almamış ayaqlar qan dövranı, damar yığılması, ürək xəstəlikləri ilə əlaqəli olaraq da şişə bilər. Bizim ayaqda şişkinliyin səbəbi ilə bizə gələn xəstələrin müəyyən kəsimində ciddi ürək çatışmazlıqları olur. Yəni ürəyin işləmə gücü azaldığı üçün qan dövranının pozulması və buna bağlı ayaqlarda göləməyə qarşı-qarşıya qala bilir. Bu tip xəstə daha çox günün ikinci yarısında şikayətini artdığını ifadə edirlər. Bu ciddi ürəyin sistolik funksiyasının azalması ilə bağlı olan xəstələrdə ola bilər. Ürəyin sistolik funksiyası qorunub, ürəyin diastolik funksiyası pozulmuş, ürək təzyiqinin artdığı xəstələrdə də yenə oxşar şəkildə ayaqda şişkinlik şikayətləri ola bilər. Bununla bərabər ayağın toplar damar, vena damarlarında olan bəzi xəstəliklər, ayaq drenajını təmin edən, lenf drenajını pozan bəzi xəstəliklərdə yenə oxşar şəkildə ayaqda şişkinliklə qarşı-qarşıya qala bilirik. Bundan başqa, başqa səbəblərdən dolayı müalicə alan bəzi xəstələrimiz istifadə etdikləri dərmanların yan təsirlərindən dolayı bəzən ayaqda şişkinliyə səbəb ola bilir. Məsələn, xəstənin təzyiq xəstəliyi var, amlodipin tərkibləri hansı dərman istifadə edilir, amma bunun çox uzun müddətli istifadə edilir. Ayaqda olan şişkinliyin səbəbini buna bağlamır. Bizə gəlir, dərmandan baxırsınız ki, həqiqətən bir kalsium kanal blokatoru istifadə edilir və bu xəstənin şikayətinə bu səbəb, bunu gözünə keçirmək lazımdır. Bu xəstəlik təkcə ürəklə bağlı deyil, eyni zamanda bəzi tip dərmanlardan böyrəklər, varikoplar,
varikoz genişlənmə ilə bağlı da ayaqlarda şişkinlik ola bilir. Limfostaz baş verdikdə isə qan lazımı şəkildə ötürülə bilmir və damarlarda ləngiyərək şişlər yaradır. Bu zaman ayaqlarda şişkinlik müşahidə edilir. Bəzən xəstə gəlir, ayaqda şişkinlik şikayəti var, uzun müddət bu davam edir, amma heç araşdırılmamış olur və biz ona baxırıq, bu ürəkdən deyil, ürəkdən başqa olan orqanlar, orqan problemlərində, məsələn, böyrək xəstəliklərində, məsələn, bəzi hormon pozğunluqlarda yenə ayaqda şişkinlik şikayətini görə bilirik. Bizim üçün vacib olan, hani bir bizim klinikamızda, kardioloji praktikasında vacib olan şey, bir xəstənin istifadə dərman arasında, daha çox antihipertansiv arasında bir ayaqda şişkinliyə səbəb olacaq molekula var mı yox mu? Bunu araşdırırıq. Ciddi sistolik və ya diastolik ürək çatışmazlığı var mı yox mu? Bunu araşdırırıq. Buna diaqnoz qoymağa çalışırıq. Varsa belə bir şey bunu müalicəyə çalışırıq ki, xəstənin müşkilatları azalsın. Bir böyrək funksiya problemi var mı? Çünki böyrək funksiya problemi varsa bu insanda da ayaqda şişkinlik ola bilər. Bunu görməyə çalışırıq. Bəzən xəstənin qidalanmasında və ya qaraciyərindəki problemdən qaynaqlı bir şəkildə qan hüceyrələri aşağı olur. Bu da ciddi bir şəkildə yumşaq olacaq şəkildə ayaqda şişkinliyə səbəb ola bilər. Bunun olub olmadığına baxmağa çalışırıq ki, uyğun bir şəkildə xəstənin terapevti yönləndirib onun müalicəsini alsın. Həkimin sözlərinə görə ayaq şişməsi ayaq üstə qalan insanlarla yanaşı uzun müddət oturaq vəziyyətdə olan insanlarda da müşahidə olunur. Bu halda şişən ayaqlarınızın üzərində gəzmək də çəkinin, istirahət zamanı isə ayaqları yuxarı qaldırmaq məsləhət görülür. Bundan əlavə şişən ayağa masaj etmək faydalıdır. Çox duzlu yemək və içkilərdən uzaq olmaq, az şəkər qəbul etmək tövsiyə olunur. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Bu saata çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Saat 19-da yenidən görüşmək ümidilə özünüzə yaxşı baxın.